2012-nin axırında mən DK rayonunda intervyu alarkən mən demişdim müğənni damlanın həyatında bir itki olur. Yəni insan itkisi dedin düz çıxdı. Ermənistanda hökumət dəyişiləcəyini demişdim, düz çıxdı. Mənəm deyən politoloqların dediyi o idi ki, Ermənistanda biraz insanlar qalxacaq. Hətta o səylər baş verdiyi ərəfəsində dəyişiklik olmayacaq. Amma heç bir şey belə bir heç başlayanın kim olduğunu ortalığa çıxmadığı bir zamanında mən dəyişiləcəyini, dəyişiklik olacağını demişdim. Və bu da bugünlərdə baş verdi. Amma qaldı ki, yenə də mən proqnozların nə olacağını qayıtsam, Rusiya futbol çempionatından sonra çox pis çöküntü başlayacaq Rusiyada. Yəni ki, Rusiyada futbol turnivəsindən sonra oktyabr, noyabr aylarında Rusiya təzyiqlərə çox məruz qalacaq və təbii ki, Rusiya təzyiq olduğu üçün Azərbaycanda da bu təzyiqlər hal-hazırda bu görmək üzrədir. Mən onu vaxtı var idi demişdim 1-2-3 gün bundan əvvəl. Bugünlərdə o var. Amma yenə də Azərbaycan üstündə çox düşəcəyini görürəm. Siyasi məhbuslardan çox danışıldığı İlqar bəyin əf edəcəyimi, yoxsa hər hansı bilmirəm, cənab prezidentini buraxacağımı, yəni əf edəcəyimi, bunun da azadlığa çıxacağını görürəm və hətta bir neçə dənə məhbusunu da buraxacağını görürəm. Baxmayaraq ki, indi biraz məhbus problemi deyirlər, yaşayır. İndi iş orasında da ki, İlqar bəy bunu məhbus olduğunu biz bilirik, siyasi məhbus da onu buraxacaq. Tezliklə bir zamanında buraxacaq. Əsas bu ilə görsənəcəyi olan şeylərdən biri də onun buraxmasıdır, həf olunmasıdır. Yəni, yenə də Azərbaycan üçün yenə də deyirəm. Azərbaycanın bu ili tikinti ildir. Azərbaycanda tikinti çox baş verəcək. Çox şey var Azərbaycandan deyəcək olan, amma hər şeyi dilə gətirmək biraz haradasa həm düzgün gəlmir, həm də biraz baxmada çəkinirik bu şeylər deməyə.